Şafi məzhəbinə görə sübh namazının 2 rükət fərzinin qılınma qaydası. Qiyam halında ikən niyyət etdim Allah rızası üçün sübh namazının 2 rükət fərzini qılmağa deyərək niyyət edilir. Allahu Əkbər deyərək namaza başlanılır. Sağ əl sol əlin üzərinə qoyularaq göbəyin üzərində, sinənin altında, qarın boşluğu nahiyəsində bağlanılır. Daha sonra təkbir gətirdikdən sonra vəccəhd duası oxunulur. Vəccəhtu vəcihiyə lilləzî fətərəs səməvəti vəl-ərd hənifən müslimən və mə ənə minəl müşrikin. İnnə salati və nusuki və məhiyyəyə və məmati lilləhi rabbil aləmin. لا شريك له وبذلك أمرت وأنا من المسلمين. Daha sonra ardınca أعوذ بالله من الشيطان الرجيم deyilir. Daha sonra Fatiha suresi okunulur. Besmələ Fatiha'dandır. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين Fatiha surəsindən daha sonra Qurandan bir parça oxunulur. Bismillahirrahmanirrahim. Fəzkuruni əzkurkum vəşkuruli və la təkfurun. Ya الصبر والصلاة إن الله مع الصابرين. Surə bitdikdən sonra təkbir gətirilərək rukuya gedilir. Rukuda 3 dəfə Subhanə Rabbiyəl Azim deyilir. Səmiəllahu limən həmidəh deyərək rükudan qalxılır. Tam dikəldikdən sonra Rabbənə və ləkəl həmd deyilir və təkbir gətirilərək səcdəyə girilir. Səcdədə 3 dəfə Subhanə Rabbiyələ ələ deyilir. Allahu Əkbər deyərək səcdədən qalxılır. İki səcdə arasında Allahümme xfirli və rəhəmni deyilir. Daha sonra təkbir gətirilərək ikinci səcdə edilir. Səcdədə 3 dəfə Subhanə Rabbiyələ ələ deyilir. Təkbir gətirilərək səcdədən qalxılır və əlləri yerə söykəyərək ikinci rükətə qalxılır. Ardınca Əuzu billahi minəşşeytanirracim deyilir. Daha sonra Fatiha surəsi oxunulur. Bəsmələ Fatihədəndir. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil aləmin. Ar-Rahmanirrahim. Malik yevmiddin.
نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين آمين بسم الله الرحمن الرحيم ولا تقولوا لمن يقتل في سبيل الله أموات بل أحياء ولكن لا تشعرون ولنبلونكم بشيء من الخوف والجوع ونقص من الأموال والأنفس والثمرات وبشر الصابرين سورة bittikdən sonra təkbir gətirilərək rukuya gedilir. Rukuda 3 dəfə Subhana Rabbiyal Azim deyilir. Səmiəllahu limən həmidəh deyərək rükudan qalxılır. Tam dikəldikdən sonra Rabbənə və ləkəl həmd deyilir və qunut tutularaq qunut duası oxunulur. Allahümmə əhdinə fīmən hədəyit və əfinə fīmən əfəyit və təvəllənə fīmən توليت وبارك لنا اللهم فيما أعطيت وقنا برحمتك شر ما قضيت إنك تقضي بالحق ولا يقضى عليك إنه لا يذل من واليت ولا يعز من عاديت تباركت ربنا وتعاليت لك الحمد على ما قضيت ولك الشكر على ما أعطيت نستغفرك اللهم من جميع الذنوب والخطايا ونتوب إليك وصل اللهم وسلم وبارك على نبينا وحبيبنا محمد وعلى آله وصحبه أجمعين Və təkbir gətirilərək səcdəyə girilir. Səcdədə 3 dəfə Subhana Rabbiyal A'la deyilir. Allahu Ekber deyərək səcdədən qalxılır. İki səcdə arasında Allahumma ighfirli verhamni deyilir. Daha sonra təkbir gətirilərək ikinci səcdə edilir. Səcdədə 3 dəfə Subhana Rabbiyal A'la deyilir. Təkbir gətirilərək səcdədən qalxılır və sağ ayağı dikərək, sol ayağı isə sağ ayağın altından çıxararaq yanı üzərinə oturulur və ardınca təhiyyət duası oxunulur. التحيات المباركات الصلوات الطيبات لله
Es-selamu aleyke eyyühen nebiyyü ve rahmetullahi ve berekatuh. Es-selamu aleyna ve ala ibadillahissalihin. Eşhedü en la ilahe illallah ve eşhedü enne Muhammeden Resulullah. اللهم صل على محمد وعلى آل محمد كما صليت على إبراهيم وعلى آل إبراهيم وبارك على محمد وعلى آل محمد كما باركت على إبراهيم وعلى آل إبراهيم في العالمين Daha sonra sağa və sola salam verilərək namaz bitirilir. Əs-səlamu aleykum və rəhmətullah. Əs-səlamu aleykum və rəhmətullah.